Salam dəyərli futbol sevərlər, axır ki o möhtəşəm gün gəldi çatdı. Azərbaycanın 3 klubu bir qədər sonra növbəti Avrokubok oyunlarına çıxacaqlar. Qarabağ komandası Avropa Ligasında 3-cü təsnifat mərhələsində ilk görüşünə çıxacaq. Neftçi və Sabah komandası Konfrans Ligasında 3-cü təsnifat mərhələsində ilk görüşünə çıxacaq. Qeyd edim ki, Qarabağın rəqibi məhz Finlandiya komandası HİK komandasıdır. Neftçinin rəqibi Beşiktaş komandasıdır, Sabahın rəqibi isə Serbiyanın Partizan klubudur. Eyni zamanda transfer xəbərləri var. Bu oyunlar hansı kanallarda yayımlanacaq? Bunları da sizlərin nəzərinizə çatdıracaq və oyun öncəsi nələr baş verir? Bütün bunları sizin nəzərinizə çatdıracaq. Sizlər isə videonu bəyənin şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Siz hansı komandamızın bugün qələbəsinə daha çox inanırsınız? Bu barədə fikirləriniz bizlər üçün də maraqlıdır. Həmçinin kanala abunə deyilsinizsə abunə olub bildirişləri açıq tutun. Çünki bir qədər sonra oyunlar başlayanda canlı yayımda sizlərin qarşınızda olacaq və start heyətləri də hər kəsdən öncə canlı yayımda birbaşa sizlərə təqdim edəcəyik və daha sonra oyunu şərh etməyə çalışacaq. Mən isə keçin məlumatları sizin nəzərinizə çatdırmağa dəstəyinizi əsirgəməyin. Dəyərli dostlar, qeyd etdiyim kimi Qarabağ komandası bugün HİK komandası ilə qarşı-qarşıya gəlir. Bir qədər sonra bu barədə məlumat verəcəm. İlk komandasına qalib gəlsə növbəti mərhələyə yüksələcək. Playoff mərhələsində Avropa Ligasında Qarabağı artıq demək olar ki, Olimpiya gözləyir. Çünki ilk oyunda səfərdə Qalatasaray komandası Olimpiya Lyubliana komandasını 3-0 hesabı ilə məğlub etdi. Cavab görüşündə öz meydanda da ən azı Olimpiya Qalatasaray Türkiyədə 4 gol vurmalıdır ki, növbəti mərhələyə yüksələ bilsin. Bu isə inandırıcı görmür. Bu baxımdan Qarabağ HİK sədrini keçsə çox böyük ehtimal növbəti mərhələdə Olimpiya ilə qarşı-qarşıya gələcək. HİK sədrini keçə bilməsə isə Konfrans Ligasının playoff mərhələsinə yuvarlanacaq və burada Farol Flora Tallinn cütünün qalib tərəfi ilə qarşı-qarşıya gələcək ki, bu senaryo bizlər üçün arzu olunan deyil. Və digər məlumat da verim sizə, daha sonra xəbərlərə keçək alın. Neftçi Beşiktaş da bugün qarşı-qarşıya gəlir, bir qədər sonra oyun başlayacaq. Qələbə qazana bilsə, iki oyunun nəticəsinə görə daha doğrusu, Türkiyədəki cavab görüşü də var hələ. İki oyunun nəticəsinə görə qələbə qazana bilsə, növbəti mərhələdə Aris Dinamo Kiyev cütünün qalibi ilə qarşı-qarşıya gələcək. Bundan əlavə Sabah Partizan cütünün qalib tərəfi ilə növbəti mərhələdə Steaua Nordşetland cütünün qalib tərəfi ilə qarşı-qarşıya gələcək. Ümid edirəm ki, bu qalib olacaq komandalar məhz bizim komandalar olacaqlar. Dəyərli dostlar, bugün Avropa Ligasında bir neçə qarşılaşma baş tutacaq. Ekrana gətirək onları. Sizlər də görün, dəyərli dostlar. Avropa Ligasında, Avropa Ligası 3-cü təsnifat mərhələsinin cavab oyunları yazılıb burada. Amma, dəyərli dostlar, bu cavab oyunları deyil, ilk oyunlardır. Qarabağ komandası HİK komandasını Bakıda qəbul edəcək. Jalgiris Litva, Hakken İsveç cütü, Şerif Moldova, Bate Belarus cütü, Slavia Praga, Çexiya komandası və Dnepr 1 Ukrayna komandası da bugün qarşı-qarşıya gələcək. Olympiakos Yunanistan, Genk Belçika cütü də bugün qarşılaşacaq. Jirinski Bosniya və Hersegovina və Breidablik İslandiya komandası da bugün qarşı-qarşıya gələcək. Qeyd edim ki, ayın 8-ci Astana və Ludogorets komandaları qarşı-qarşıya gəlmişlər və bu görüşdə Astana komandası öz meydanda Ludogorets-i 2-1 hesabı ilə məğlub etmişdi. Qeyd etdiyim kimi, bugün Avropa Ligasında Qarabağ komandası 3-cü təsnifat mərhələsində ilk görüşünə çıxacaq və Qarabağın oyun öncəsi son məşqindən görüntüləri sizlərə təqdim edərək eyni zamanda məlumatları da sizin nəzərinizə çatdırım. Dəyərli dostlar, Qarabağ komandası bugün UEFA Avropa Ligasının 3-cü təsnifat mərhələsinin ilk oyunları keçiriləcək. Turnirdəki təmsilçimiz Qarabağda meydana çıxacaq. Ağdam klubu Bakıda Finlandiyanın HİK komandasını qəbul edəcək. Tofiq Bəhrəmov adına Respublika stadionunda keçiriləcək görüş Bakı vaxtı ilə saat 20:00-da start götürəcək. Bu Qarabağın Finlandiya təmsilçiləri ilə 3-cü qarşılaşması olacaq. Xatırladaq ki, Qarabağ buna dək 2 dəfə Avropa kuboklarında Finlandiya klubları ilə qarşılaşıb. 1996-97-ci illər mövsümündə UEFA Kuboklar Kuboku MÜHPA 47 komandası ilə görüşən Ağdam təmsilçisi Bakıda 0-1 hesabı ilə uduzub. Cavab oyunda əsas vaxtda isə qalib gəlib, amma əlavə vaxtda 119-cu dəqiqədə Qarabağ gol buraxaraq mübarizəni dayandırıb. 2009-cu ildə Qarabağ Finlandiyanın Honka komandası ilə qarşılaşıb və hər iki oyunda qalib gələn
Gələrək səfərdə 1-0 hesabı ilə, evdə 2-1 hesabı ilə qalib gələrək Avropa Liqasının play-off mərhələsinə vəsiqə qazanıb. Və bugün 3-cü dəfə Finlandiya komandası ilə, bu dəfə Hik komandası, Helsinki komandası ilə qarşı-qarşıya gələcək və baş hakim Roy Reins, deməli Reins Sherberg, İsrailli baş hakimin başçılığı ilə deməli hakimlər briqadası oyunu idarə edəcəklər. Oyun qeyd edim ki, Tofiq Bəhrim adına Respublika stadionunda baş tutacaq. Dəyərli dostlar, elə ekrana da gətirək, bir qədər rəqib haqqında da məlumat verim. Rəqib Hik komandası ümumi transfer dəyəri 7 milyon 550 min avroya bərabərdir. Gördüyünüz kimi Qarabağın bu göstərici 12 milyon 900 min avroya bərabərdir. Hik Finlandiya komandasıdır, Qarabağ isə Azərbaycan komandasıdır, dəyərli dostlar. Mən Hik komandası haqqında bəzi məlumatları, əlavə məlumatları da sizin nəzərinizə çatdırım. Qeyd edim ki, komandanın ən bahalı oyunçusu 750 min avro qiymətində dəyərləndirilən 8 nömrə Filip Rogicdir. Bundan əlavə hal-hazırda Finlandiya çempionatı davam edir və Helsinki hal-hazırda birinci yerdədir 37 xalla. Ən yaxın izləyicisi kupsu 2 xal qabaqlayır 19 görüşdə. 37 xal toplamağı bacarıb, kups isə 18 oyuna 35 xal toplayıb. Dəyərli dostlar, məhsuldar futbolçu 11 qol ilə Bojan Radulovicdir. Digər futbolçuların isə o qədər də vurduğu qollar yoxdur. Qeyd edim ki, ən çox qol ötürməsi verən topu Keskinindir. Klub adətən 3-4-3 taktiki düzülüşü ilə meydana çıxır ekranda da. Görürsünüz, klubun baş məşqçi Toni Karkekurnasdır, təcrübəli mütəxəssis Qarabağ üçün sürpriz hazırladığını qeyd edib. 40 yaşlı bu mütəxəssisdən görək nə gözlənilir. Finlandiyada əslində çox inanırlar bu komandaya, görək özlərini doğrulda biləcəklərmi? Ümid edirəm ki, doğrultmayacaqlar. Siz nə düşünürsünüz? Qarabağ Hik səddini keçə bilərmi? Mən isə növbəti məlumata keçid alım, dəyərli dostlar. Sabah komandasından sizlərə məlumat verim. Sabah komandası da bugün Avrokuboklarda növbəti oyuna çıxacaq. Bildiyiniz kimi, Murad Musayevin yetirmələri Konferans Ligasının ikinci təsnifat mərhələsində RFH komandasını hər iki oyunda məğlub etdilər. Səfərdə 2-0 hesabı ilə, Bakıda isə 2-1 hesabı ilə məğlub etdilər və 3-cü təsnifat mərhələsinə yüksəldilər. Burada Sabah komandası Partizan komandası ilə qarşı-qarşıya gələcək, dəyərli dostlar. Və qeyd edim ki, Sabah komandasının bu oyunu Gürcistanlı hakim Georgi Kuraşvili idarə edəcək. Bank Respublika arenada masa-hazırda bu oyun baş tutacaq. Bəs sabahın oyununa nə qədər bilet satılıb, o barədə sizə məlumat verim. Sabahın Konferans Liqasının 3-cü təsnifat mərhələsində Partizanla bugün keçəcək oyuna bilet satışı davam edir. Klubun mətbuat xidmətinə istinadən xəbər verir ki, matça artıq 5000-dən çox bilet satılıb. Azərkeşlər görüşün keçirəcəyi Bank Respublika Arenanın kassasından, həmçinin iTicket saytı məntəqələrində və onlayn saytından bilet ala bilərlər. Qeyd edək ki, sabah Partizan oyunu Bakı vaxtı ilə saat 20:00-da start götürəcək Qarabağın oyunu ilə eyni vaxtda. Bu arada Qarabağın oyununa nə qədər bilet satılıb, bu barədə sizlərə məlumat vermədim hər halda, dəyərli dostlar. Gəlin bu məlumatda sizin nəzərinizə çatdırım. Qarabağın oyununa hal-hazırda nə qədər bilet satılıb, bu barədə məlumat verim. Bugün Qarabağ-Hik arasında keçiriləcək oyuna satılan son bilet sayı bəlli olub. Hər iki komanda arasında görüş Avropa Liqasının 3-cü təsnifat mərhələsində keçiriləcək. Tofiq Bəhrəmov adına Respublika stadionunda təşkil olunacaq. Oyun saat 20:00-da baş tutacaq. Qarabağ klubundan verilən məlumatlara görə bugün saat 12:00-a qədər matça cəmi 16 min bilet satılıb. Təbii ki, 3-cü təsnifat mərhələsi üçün bu bilet satışı çox azdır. Nəzərə alsaq ki, bugün də bir 4000 bilet satılsa, ümumilikdə 20000 bilet satışı. Qarabağın oyunlarında həmişə stadion dolurdu bu mərhələdə. Görünür ki, Qarabağın, yenə qeyd etmək istəyirəm, uğursuz transfer siyasəti azərkeşlərdə biraz qıcıq yaradıb.
Amma hər halda rəqiblərimiz çox da çətin deyil. Qarabağ komandası Avropa Liqasının qrup mərhələsinə düşə bilər. Komandamıza dəstək olaq. Qeyd edim ki, biletlərin qiyməti 5 manatla 100 manat arasında dəyişir. Növbəti xəbərə keçid alaq. Biraz da neftçidən danışaq. Çünki bugün neftçi də Beşiktaşla qarşılaşacaq. Amma ondan öncə sabahın rəqibindən bir açıqlama var. Azərkeşlər kimi hamımız qələbə və növbəti mərhələyə yüksəlməyi gözləyirik, lakin hər zaman olduğu kimi oyuna mümkün qədər hazırlaşmalıyıq. Komandanı təhlil edəcəyik və planlaşdığımıza nail olmaq üçün əlimizdən gələni edəcəyik. Sabah komandasının heyətində təhlükəli futbolçular var. Bu sözlər məxsusdur. Deməli, sabahın rəqibi Partizan komandasının futbolçu Svetozar Markoviçə məxsusdur, dəyərli dostlar. Və Neftçi komandasından da məlumat verim. Neftçi komandası bugün Beşiktaş komandası ilə qarşı-qarşıya gələcək. Konfrans Liqasının 3-cü təsnifat mərhələsində Neftçinin son məşqindən görüntüləri sizlərə təqdim edərək həmin məlumatları sizin nəzərinizə çatdırım. Eyni zamanda Neftçidən transfer xəbəri də var, dəyərli dostlar. Möhtəşəm bir transfer. Neftçi Beşiktaşa qarşı bugün UEFA Konferans Ligasında 3-cü təsnifat mərhələsinin ilk oyunları keçiriləcək. Bir qədər öncə qeyd etdiyim kimi turnirdəki təmsilçilərimizdən Neftçi də meydana çıxacaq. Adrian Mutonun komandası Bakıda Türkiyə Beşiktaşını qəbul edəcək. Qardaş ölkə təmsilçisi ilə oyun saat 21:00-da başlayacaq. Yəni Qarabağ və sabahın oyunu başladıqdan 1 saat sonra Neftçinin oyunda start götürəcək. Xatırladaq ki, Neftçinin indiyədək Avropa klublarında bir dəfə Türkiyə təmsilçiləri ilə qarşılaşıb. 2020-ci ilin sentyabrında pandemiya səbəbindən cəmi bir oyundan ibarət olan qarşılaşmada Ağ Qarlılar Bakıda Qalatasaraya 3-1 hesabı ilə uduzub və mübarizəni dayandırıb. Bugün isə 3-cü təsnifat mərhələsinin ilk oyunu çərçivəsində Neftçi Beşiktaş komandasını qəbul edir və baş hakim Lukaş Fandrixdir. Bakı Neftçi Arenada keçmiş Baxil Arenada keçiriləcək bu görüş. Və dəyərli dostlar, qardaş ölkə klubu Beşiktaş komandasının baş məşqçisi Şenol Günəşdən də açıqlama var. Bu barədə sizlərə məlumat verim. Bakıda olduğum üçün şadam, özümüzü evdən çıxmış kimi hiss etmirik. Hər iki komanda üçün çətin olacaq. Ümid edirəm ki, sabah gözü, daha doğrusu bugün daha gözəl oyun alınacaq. Ən güclü qalib gəlsin. Biz də Neftçi də növbəti mərhələ adlamaq üçün çalışırıq. Hər bir rəqib ciddidir, yaxın komandayıq. İkimizin də rəngləri ağ-qaradır. Ümid edirəm ki, haqq edən qazanacaq deyə Şenol Günəş açıqlama verib. Və Neftçidən transfer xəbərində sizin nəzərinizə çatdırım. Dünən əslində xəbər rəsmiləşməmişdi, amma biz artıq xəbərin dəqiqliyi ilə sizin nəzərinizə çatdırmışdıq. Neftçi hücumçu transfer etdi. Iron Olanari və artıq bu futbolçu ilə bir illik müqavilə bağlanılıb və 25 nömrə altında paytaxt təmsilçisinin şərəfini qoruyacaq. Qeydim ki, Iron Olanari Nigeriyanın Shooting Start Dolphin Valerenga Norveçin Sarpsborg, Çinin Guangzhou City və s. klublarda Beytar Yerusalim, Amkar, Türkiyənin Erzurumspor və s. klublarda çıxış edib. CSKA ilə Rusiya çempionu olub. Bunu da sizin nəzərinizə dünən çatdırmışdıq. Qeyd edək ki, Neftçi bundan əvvəl Azərbaycan millisinin üzvləri qapıcı Emil Balayev, Xorvatiya əsilli yarı müdafiəçi Filip Ozovic, mərkəz müdafiəçiləri Braziliyalı Yuri Matias, Macaristanlı Mark Tamaş, təcrübəli dayaq yarı müdafiəçi Qara Qarayev, sağ cinah müdafiəçi Ervin Kofi və sol winger Andrey Shinyashki ilə anlaşmışdı. Dəyərli dostlar, daha bir anlaşma sizlərə təqdim etdik. 25 nömrəli futbolçu Iron Olanari artıq Neftçinin heyətindədir və onu da sizin nəzərinizə çatdırım ki, artıq bu futbolçunun adı iştirak ərizəsinə əlavə olunub, Beşiktaşla oyun üçün iştirak ərizəsinə salınıb Iron Olanarinin adı. Qeyd edim ki, 29 yaşlı futbolçu, bir daha qeyd edirəm, Neftçi ilə bir illik müqavilə bağlayıb. Uğurlar olsun Neftçi komandasına. Bəs bugün keçirilən Avrokubok oyunlarında, Azərbaycan klublarının çıxış etdiyi oyunlarda, oyunlar hansı kanallarda yayımlanacaq, bu barədə sizlərə məlumat verim. Dəyərli dostlar, Qarabağ ilk görüşünü İdman Azərbaycan kanalı yayımlayacaq. Eyni zamanda sabahın oyununu isə, sabah partizan oyununu İctimai Televiziya yayımlayacaq. Neftçi Beşiktaş görüşü isə, dəyərli dostlar, CBC Sport və Türkiyənin
Xəbər Global kanalından canlı yayında sizlərə təqdim olunacaq və biz də canlı yayında hər üç oyunun məlumatlarını sizlərin nəzərinizə çatdıracağıq. Ona görə bu axşam bizimlə qalın, dəyərli dostlar. Televiziyadan da izləyə bilərsiniz, amma eyni zamanda YouTube-dan bizlərlə də fikirlərinizi bölüşə bilərsiniz. Ekran aşağısında da hər üç klubumuzun heyətini və baş məşqçilərini görürsünüz. Və son olaraq, dəyərli dostlar, siz də bir xəbər çatdırım. Siz də bu ərəfədə öz fikirlərinizi yazın. Neftçi, Qarabağ və Sabah hansı növbəti mərhələyə keçəcək, hansı qruplar düşə bilər, bu barədə fikirlərinizi yazın. Bugünkü oyunlardan hansı nəticəni gözləyirsiniz, bu barədə fikirlərinizi yazın. Mən isə son xəbəri sizə nəzərinizə çatdırım. Zirə komandasında ayrılıq baş verib, dəyərli dostlar. Ekranda da görürsünüz, Slavik Alxasov ilə sağollaşıb Zirə komandası. Səbəb nədir, bilmirəm, amma hər halda klubun mətbuat xidmətinin yaydığı məlumatı sizə nəzərinizə çatdırıq və gələcək karyeranda uğurlar deyərək Slavik Alxasov ilə Zirə komandası yollarını ayırıb. Düşünürəm ki, sizlər üçün də maraqlı xəbərlər oldu. Elə isə videonu bəyənməyi və şərhlər bölümündə fikirlərinizi yazmağı, kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutmağı unutmayın. Növbəti videoda görüşmək ümidi ilə hələlik.